Hər kəsə salam dostlar. Çoxdandır kanalda video yoxdur və nəhayət ki kiçik bir gəzintiyə gedirik. Buralıqda bir qəşəng balaca şəhər var. Ora gedəcəyik və həmçinin meşə yeri var. Orada böyük ağaclar falan var. Ora gedirik. Orada biz getmişdik artıq, amma indi Azərbaycandan qonağımız var. Onu aparırıq, belə deyim, yüngülvari gəzməyə və həmçinin yolda söhbət eləyəcəyik. Amerikaya necə gəldi bu Trump'ın dövründə, bu çətin dövrdə Amerikaya necə gəldi, hansı yolla gəldi, burada nə ilə məşğuldur və s. belə biraz danışacağıq, həm sizə də məlumat verək və ümumiyyətlə sizə son bir neçə ayda olanlar barədə danışmaq istəyirəm. Bildiyiniz kimi iş axtarırdım, tapmışdım, sonra təzədən yenə axtarırdım. O necə oldu və ümumiyyətlə Amerikada hal-hazırda nə ilə məşğulam və ümumiyyətlə burada vəziyyət necədir? Vəziyyət necə deyəndə, yəni Trump gələndən sonra bildiyiniz kimi deportasiyalar edirdilər. Həm Azərbaycanlıları, həm ümumiyyətlə immigrantları, qanunsuz immigrantları deportasiya edirlər və biraz onlar barədə danışacağıq və həmçinin tək deportasiya yox, ümumiyyətlə Amerika Trump'ın gəlişindən sonra burada nələr dəyişir, nə yeniliklər var, yəni Trump necə təsir edir ümumiyyətlə iqtisadiyyata, gündəlik həyata, o barədə danışacağım. Çünki deportasiya barədə yəqin ki danışanlar çox olubdu, amma belə digər məsələlərə məncə toxunanlar olmayıbdı. O barədə istəyirəm sizə biraz məlumat verim. Hə, müəllim, başlayaq səndən sual-cavaba onda. İlk sualım o olsun ki, nə vaxtdandır Amerikadasan və yəni nə vaxt gəlmisən bura? Görürsən mən sağa dönə bilərəm, yəni dönə bilərəm. Sağa dönə bilərsən. Hə. Deməli, meydan sənin. həyatımda ilk dəfə yeni ili 2 dəfə qarşılamışam. Biri Azərbaycanda 31 dekabr axşamı, hamı kimi normal. Elə yeni il staliçnisini yeyib birbaşa oturmuşam samolyotda da bir dəfə qarşılamışam havada. Yəni yanvar ayının 1-i 2025-ci ildə artıq burada idi. Hə, bu ilin əvvəl. İl sıfırdan Amerikada başlayıb da, belə deyim. Başa düşdüm. Yaxşı, bəs onda belə deyim də, hansı yolla gəldin bura? Ümumiyyətlə maraqlandınmı başqa yollarla, yoxsa elə birbaşa məqsəd o idi? Hansı yolla gəldin? Mən biraz uzun danışmağı xoşlayıram. Hər halda belə də izləyicilər üçün də maraqlı olar. Hər tərəfli görsünlər də, belə deyək. Yəni bu ideya, bu fikir belə bir günün içərisində formalaşmayıb. Mən tələbə vaxtından, yəni hardasa 2012-13-cü illərdən həmişə gəlmək istəmişəm. Bura sadəcə həmişə özümə bir məqsəd qoymuşam ki, mən heç vaxt belə deyim də gedim ora hər hansısa bir illegal yolla və yaxud da o bizim tərəfdə bir sözlə ipini qopardıb gəlmək. Elə bir şey eləmək istəməmişəm heç vaxt. Həmişə belə planlı olub. Bu universitet vaxtı da, onu qutarandan sonra da həmişə təhsil yolu ilə və yaxud da iş tapım, gəlmək yoluna həmişə maraqlanmışam. Amma heç cürə alınmırdı. Ya maddi problem olurdu, ya ailə məsələsi olurdu. Yəni nəsə bir problem çıxırdı. Ancaq bu keçən ilin avqust ayında bir nəfər dostum var idi. Onunla danışanda yəni çox belə qəribə bir formada motivasiya aldım və qarşıma məqsəd qoydum ki, yəni təhsil həm artırmaq da istəyirdim, artıq vaxtı gəlmişdi. Çünki mən bakalavra oxumuşam, oxuyandan sonra fasilə vermişəm, magistraturanı oxumuşam, öz işimə yönəlik onun beynəlxalq versiyasını. Ondan sonra bir müddətdə gözləmişəm və artıq doktoranturanın vaxtı gəlmişdi. Yəni onsuz da mən həmişə istəmişəm ki, bir tərəfim akademiyaya bağlı olsun. Doktoranturanı oxumuşam. Bəli. Doktorantura deyəndə doktorantura iki növ var da. Biri var philosophy doctrine, PhD dediyimiz, bir də var doctoral degree, hansı ki daha praktik yanaşmaları orada tətbiq eləyirsən öz araşdırmanda, yəni hansısa problemə. Bir sözlə təhsil yoluna gəlmişəm. Okey. Okey, bəs bu proses nə qədər vaxt çəkdi səndə? Yəni nə vaxt başladın? Ümumiyyətlə özün başladınmı, yoxsa hansısa bir şirkətin köməkliyindən istifadə elədin bu barədə? Yəni özün eləyə bilərsənmi bunu, bu barədə biraz danışardın? Valla həmişə insanlar bu yola başlayana hamı bilir ki, özü nəsə eləyə bilər. Amma bir yandan da belə deyim də əlləri ürəklərinin üstündə olur ki, görürsən bəlkə bir şirkətlə danışım, görün mənim üçün nə eləyə bilərlər, necə eləyə bilərlər. Onlar professionaldılar, onlar hər yolun bilirlər, neçə cürə insanlar görüblər, təcrübəsi olub bu yolda. Amma yəni mən onların çox böyük bir hissəsini sadəcə ümid tacirləri adlandırardım. Çünki onların sadəcə işi belə deyək də elə pulumu ver, işimi görüm, amma yəni əslində işin dərinliyinə özünüz girəndə görərsiniz ki, çox da belə böyük bir şey sizin üçün eləmirlər, xüsusən də Amerika üçün sizin məsələni həll eləmək istəyirlərsə. Amma belə mən öz işimi tam özüm həll eləmişəm.
avqust ayının təxminən əvvəlləri artıq fikrimi qətiləşdirmişdim. Sadəcə fikirləşirdim ki, görürsən necə deyim, yenidən magistraturamı eləyim, yoxsa doktoranturamı eləyim. Sonra elə fikir verdim, dedim elə magistratura onsuz da eləmişəm də bunu, elə o doktoranturadan davam eləyim. Sadəcə doktoranturanı bilirsiniz də biraz tələbləri daha çoxdur. Research proposal yazmalısan, verməlisən, universitet tərəfindən qəbul olunmalıdır. Sonra sənədləri verirsən. Yəni Ümumiyyətlə müddət nə qədər çəkdi? 2 avqustun əvvəlindən bütün sənədləri hazırlamaqlı filan, göndərməkli, universitetdən danışmaq filan. Mən artıq avqustda başlamışdım, oktyabrın sonlarına doğru artıq mən qəbulumu almışdım. Oktyabrın elə qəbul alandan 10 gün sonra da vizaya girdim. 28-i oktyabr idi, yoxsa 29 oktyabr idi. Səhv eləmirəmsə. Elə vizanın da təsdiqi orada gəldi. O barədə biraz sonra suallar verəcəm, yəni hansı suallar verilir və s. İndi isə gəlin bir dənə də bu yola baxaq və yolumuza davam edək və birazdan yenidən sualları sənə verəcəm. Hal-hazırda isə San Francisco'nun ən məşhur baxılacaq yerlərinin biri olan, bəlkə də birincisi Golden Gate-ə çıxırıq. Buradan ümid edirəm görsənməlidir. Və yolumuz da buradan keçir. Bu yolu da sizə istəyirəm göstərim. Ayxan, sən belə bir yerləri görəndə ilk dəfə, yəni ömür boyu belə deyim də televizorda, videoda gördüyün yerlərə ilk dəfə gələndə necə hisslər keçirdirdin? Yəni bu səni inspire eləyirmi, yoxsa Valla o Parisdə vaxtı ikən Eyfel qülləsi tikiləndə deyirlər ki, bu nədir, dəmir yığının gətirib burada qoymusunuz şəhərin mənzərəsini korlu. Hətta deyilənə görə şəxslər olub ki, gedib öz çayını o Eyfel qülləsində içib ki, Eyfel qülləsini görməsin. Bu körpü də onun kimi bir şeydir. Araldan çox qəşəng görünür. Amma belə buradan gələndə elə baxırsan ki, adi bir körpüdür, bu dəqiqə qırılar da. Amma yəni çox gözəl görüntüsü var Vista Point-lərdə. Bu körpüdən biri də var, Bay Bridge-dir. Yəqin ki, onu da görmüsən və təxmini eyni vaxtda tikiliblər. Sadəcə bunun rəngi belə qırmızı olduğundan bu turistik bir yerə çevrilib. O birisi isə qalıb bunun kölgəsində. Amma bu daha o birisi körpü axşamlar daha gözəl görünür. Ən azından işıqları var. Bunun işığı yoxdur. Ən yaxşı elə bizdə Bakıda kimidir. Nə varsa ən azından böyrünə, başına, üstünə işıq qoyurlar ki, gecə də görünür, səhər də. Barımızdır. Hə, bu bizdə var. Uşaqlar Gətirmişəm, meşəyə maşını saxlamağa yer tapa bilmirik. bütün parking doludur. Deyirlər gedin saat 5-də qayıdın. Saat 6-da da bura bağlanır. 1 saatdan ötürü təzədən həm də 5-ə qədər yeniyəyik. 3 saat yarım var hələ 5-ə. Ona görə gedək görək aşağıda bir yerdə parking tapa bilirikmi? Piyada gələk ya da ki burada buranın həmçinin biçi də var. Biç deyəndə yəni ki okeana nə deyirlər biçə? Dəniz deyil. Nədir başa salın biçi? Çimərliyi v option var. Hə, gedəcəyik indi bəlkə də ora. Bilmirəm, indi baxacağıq. Gedəcəyimiz yerdən 56 kilometr aralıda bir dənə parking tapmışıq. Vloqum da aparsan. Hə, bəli. Hal-hazırda indi üzü gedəcəyimiz yerə doğru qalxırıq da, bu getmək sayılmır. Deməli, gəldik, biraz aşağıda saxladıq. Hardasa buradan 10 dəqiqəlik yoldur və biz dayandığımız yerdə artıq parkinqə icazə yoxdur. Ştrafdır, $99. Ümid edirik. Yəni maşın elə bir yarısı ştrafa düşür, yarısı düşmür. Ümid edirəm ki, ştraf yazsalar da yarısını yazarlar. Nəzrin də exciteddir. Nəzrin, are you excited? Where are you going? Forest. Hə, meşəyə gedirik option. Dostlar, buranı gedərkən biraz özüm barədə danışım, sizə özümü tanış edim. Zarafat edirəm. Deməli, son aylar nələr baş verir, nə edirəm, istəyirəm biraz o barədə danışım. Bildiyiniz kimi bir dənə kontrakt işim var idi Workday-də və o 2 ay çəkdi, elə 2 ay olası idi. 2 ayda çəkdi və ondan sonra hal-hazırda uzun sözün qısası Roblox adlanan bir şirkətdə çalışıram, qrafik dizayner olaraq. Yəqin ki, bəziləriniz tanıyırsınız Roblox'u, yəni böyük bir oyun platforması şirkətidir və orada qrafik dizayner olaraq hal-hazırda çalışıram. Hər şey yaxşıdır, soruşanlar çox olurdu. Narahat olmayın, hər şey yaxşıdır. Gəldik, çatdıq bura. Adam çoxdur, da parkingdə yer yox etsə adamın çox olmağı məntiqlidir. Və belə bir meşədir. Buranın yekə ağacları var. Onlarla məşhurdur. İndi onlardan sizə göstərəcəm yəqin ki. İrəliləyən dəqiqələrdə. Stay tuned.
Deməli, suallarımıza davam eləyək və viza almaq prosesindən istəyirəm səndən soruşum. Yəni daha doğrusu intervyuda da, yəni vizaya müraciət edəndən sonra intervyuya gedəndə nə çətinliklər oldu, nə suallar verdilər sənə orada, nəsə bir insanların bilməyinə lazım olan bir şey varmı ki, paylaşmaq istəyirsən, yəni bilsinlər? Birinci belə deyək də, viza intervyusundan əvvəl bu sənədləri filan hamı bir canfəşanlıqla başlayır sənədləri filan hazırlamağa. Amma gedirsən viza intervyusuna, artıq o görüşə girəndə baxırsan ki, səndən sadəcə I-20 deyilən bir sənəd istəyirlər, hansı ki, onu sənə universitet özü verir. Və salam. Başqa yəni o qədər sənəd yığırsan, heç nəyə baxmırlar. Yəni istəsən də verməyin, bunu götür, düzgün deyil. I-20 elə bir ki, dəvətnamədir universitet tərəfindən, yoxsa? Birinci növbədə o, belə deyək də, service nömrəsi olur hər bir Amerikada təhsil alan hər bir tələbənin, belə deyək. Mənim ondakı halımda potensial tələbənin də, belə deyək, Amerikan dövləti səni tanıyır ki, bu nömrədə tələbə qeydiyyata durdu, belə deyək. Okay. Və o bir növ dəvət deməyək də, sanki bir növ universitet sənin üçün sponsor, təsdiq edir və sənin üçün sponsorluq eləyir. Və sən orada çox önəmli bir dənə faktor var. Orada sənin fundingin, yəni pulun, bankda olan hesab sənədini verirsən universitetə. Onlar orada nə qədərdirsə, onu həmin I-20 sənədinin üstünə göstərir. Məsəl üçün məndən tələb olunan məbləğ 16.000, 17.000 dollar civarı bir məbləğ idi. Universitet deyirsən. Bəli, universitet onu özü deyir. Yəni siz özünüzdən gedim 50.000 dollar qoyum, universitet 20.000 deyə siz 50.000 qoyasınız. Yəni o düzgün bir nəticə verməz sizə. Çünki bütün financial statementinizi sizdən istəyə bilər. Baxar görər ki, siz burada işlədiyiniz, məsəl üçün 3 il müddətində aylıq 2000 manat maaş almısınız. Elə girər bir dənə özünüzün bank statementinizə baxar görər ki, o 2000-in elə çoxsu getdi kommunala, yeməyə, içməyə, ev pulu filan. Yəni siz ona sübut eləyə bilməyəcəksiniz ki, mən bu pulu yığmışam, toplamışam. Ona görə universitet nə deyirsə onu qoymağınız yaxşıdır. 16-17 bin arası özümə görə qoymuşdum. Bir də ailə üzvlərindən asılı olan səndən sonra kim gəlmək istəyirsə, onların da hər birinin adına 2000 dollar qoyursan, o da yəni universitet öz deyir ki, bu qədər qoy. Ondan sonra o sənəddə onu verib sənə göndərirlər. Başqa nəsə sual vermək, intervyu vaxtı? İntervyu özü çox maraqlı bir prosesdir. Gürcüstanda olur bu da Green Card? Yox, Bakıda. Cəmisi 1 dəqiqə 30 saniyə çəkdi intervyu. Doğrudan? Doğrudan, yəni heç gözləməzdim. Yəni əsas sual budur ki, birinci növbədə sizin bilməli olduğunuz şey, Amerikan qanunlarına görə istənilən bir şəxs vəzifəsindən, rütbəsindən, elmi dərəcəsindən asılı olmayaraq viza intervyusuna girirsə və bu Amerikan vətəndaşı olmayan şəxslərə aiddir. Onlar potensial immiqrant sayılır. Nə hansı məqsədlə gəlirsənsə gəl. Sənin yeganə məqsədin o olmalıdır viza intervyusundakı. Qarşıdakı konsula sübut eləyəsən, göstərə biləsən o 1 dəqiqə ərzində ki, mən ölkəyə lazımam, qayıdacam. Gəlmirəm, başa düşdüm. Yəni belə. Vizanın da sualları, niyə gedirsən, əsas məqsəd nədir, sonra harda işləmsən, atan harda işləyir, anan harda işləyir, evlisənmi, övladların varmı, övladların da səndən gəlirmi, əgər yox cavab verirsənsə gələcəkmi? Ona da, misal üçün mən orada demişdim ki, belə deyək, mən orada demişdim ki, hələ ki, yəni uşaqlar körpədir, mən onu istəmirəm, orada baxa bilmərəm, hələ vəziyyəti bilmirəm, sonraki mərhələlərdə baxarıq. Gözləyirik növbəmizi. Burada artıq mən qiymətləri gördüm. Böyüklər üçün 15 dollardır, balacalar üçün, yəni uşaqlar üçün pulsuzdur və növbəti pəncərə. Let's go this way. Buradan qiymətləri göstərim sizə. Okay, give me 1 second. Can you hold it, please? Of course. Thank you very much. Thank you. Xalam qızıdır. Ona görə bura gəlmişəm, yoxsa kim idi mən gəzdirəm? Yes, please. No, it's okay. Thank you for asking. Thank you. Let's go. Nazin, it's your map. Let's go. Ha. Belə, burada gəldik. Sən gələ götürüm mən özündən, belə çəkəsən mən. Bütün günü bu YouTube-a videolar çəkərik, belə olsa. Əlillər üçün şeydə çəkildi, əlillər üçün də var. Hə, əlillər üçün burada əlavə arabalar da var, onları da götürə bilərsiniz. Bu da dediyim kimi xəritədir. Burada hamısı göstərilibdir və gedək görək bu nə parkıdır, belə nələr var burada. Hi, thank you. Burada belə 1000 illər yox, 1000 il deyək də olan ağaclar var belə böyük. Orada biri var idi. Bu bizim eranın 900 neçənsə ilində bitən bir ağac idi. Göstərilmişdi kəsilmiş formasında.
Qaydanda görün bəlkə oranı çəkdim. Bir dənə bu ağaca baxın görün nə boydadır. Nəzrinlə müqayisədə. Thank you. Çox böyük ağaclardır. Yazılıb orada neçənci ildəndir. Gəyindən başa düşdü. M1000-dir, C500-dür. 1510-dur da elə bil o. MC, MX nəsə. Girib internetdə baxarsınız özünüz. Amma çox böyük ağacdır. Bir dənə tut belə, gedim mən onun yanında durum. Görsənsin nə boydadır. Hə, deməli gəzərkən sizə biraz da Trump'ın deportasiya siyasətindən, ümumiyyətlə öz siyasətindən danışım sizə. Deməli, bildiyiniz kimi Trump prezident oldu və başladı qeyri-legal immigrantları deportasiya etməyə. Bu kimlərə aiddir? Deməli, tamamilə illegal olanlar və legallaşmaq üçün heç bir prosesdə, yəni heç bir şeyə müraciət etməyənlər, heç bir prosesdə olmayan adamlara aiddir və üstəlik kriminal hansısa bir nələrsə eləyiblərsə, yəni elə adamlara daha çox aiddir. Yəni belə normal gəlib və öz sənədlərinin üzərində düşən, məşğul olan adamlar məncə bundan narahat olmağa dəyməz və ondan əlavə qeyri-adi şeylərdən, yəni hal-hazırda gündəmdə olan şeylərdən biri də odur ki, Trump Meksika və Kanada və Çindən gələn məhsullara, yəni ithal olunan məhsullara əlavə faiz ödənişi qoyubdu. 25% idi, sonra qaldırdılar 100-ə deyəsən, bilmirəm, nəsə elə bir şeylər var idi və ondan sonra stock marketdə aşağı düşdü, artıq bir 10-15% aşağı düşüb, iqtisadiyyat özü cəmaət belə başa düşmür nə baş verir. Elon Musk da qoşulub ona. Hal-hazırda Tesla sürənlər yazırlar ki, üstündə I bought this Tesla before Elon become crazy. Yəni Elon Musk dəli olmamışdan əvvəl almışam Teslanı və s. Yəni onu da çox qınayırlar hal-hazırda cəmiyyət arasında və ondan sonra bilmirəm kriptovalyuta ilə maraqlanırsınızsa, Trump prezident olan günlərdə öz meme coin'i çıxartmışdı və qiymət qalxmışdı 70 neçə dollara və ondan sonra düşdü 15-16 dollara. Hal-hazırda bilmirəm nə qədərdir. Yəni orada da bir dəfə qınadılar. Yəni ki, özlərinə nə qədər pul götürdülər oradan. Meme coin belədir də, hype üzərində əsaslanır. Cəmaət bu barədə danışır, hamı alır, qiymət qalxır. Sonra hansısa bir nöqtəyə çatandan sonra ilkin ora girənlər öz pullarını götürmək üçün çıxırlar və belə qabağa düşürlər. Normal adamlar da qalırlar, uduzurlar belə deyim. Bundan başqa bir dənə də IRS bilirsiniz ki, Amerikada ən böyük belə deyim də qurumlardan biridir, vergilərin qurumudur və onların işçilərin 50%-ni işdən çıxarıbdı və ondan başqa da bütün günü yoxlamalar falan göndərir. Bilmirəm göndərəsi idi yoxsa göndərdimi, nəsə belə bir şeylər yazırdılar xəbərlərdə və ondan başqa da işçilərə həftəlik elə bir ki, report eləməyi də tapşırmışlar ki, həftə ərzində nələrlə məşğuldurlar, onlar da deməlidirlər. Yəni belə deyim də konkret hər şey aləm qarışıb bir-birinə, aləm dəyib bir-birinə. Hal-hazırda hətta bu nağd ödənişlərlə bağda çox ciddi düşüblər üstlərinə. Ən sadə bir xidmət göstərirsən misal üçün əhaliyə. Hər an IRS-in işçisi qarşında ola bilər. Yəni hal-hazırda bütün xidmət sahələrində çalışanlar, yəni belə deyim, evlərə xidmət göstərən bəzi şirkətlərdə, onlar hal-hazırda tam şəkildə yayınırlar. Daha doğrusu uzaq durmağa çalışırlar nağd ödənişlərdən, çünki düşünürlər Problem ki, yaradırlar. bəli. Sən hələ bir dəfə yadıma düşür, deportasiyasında kimsə görmüşdün ki, deportasiya. Gözümün qabağında oldu. Deməli biz bir dənə yerə getmişdik. Orada bir nəfər Meksikalı var idi. Velosipedlə səhv eləmirəmsə məktub paylayırdı. Yəni sən bir dəqiqə. Belə. Məktub paylayırdı. Nədir? Velosipedlə. Haralı idi? Meksikalı idi səhv eləmirəmsə. Gəldi bizə ispan dilində salam filan verdi. Nəsə soruşdu, biz də başa düşmədik nədir. Nəysə elə bizim yanımızdan binanın giriş qapısını açdı, girdi içəri. Biz də durmuşduq orada, adi söhbət edirdik. Bir də gördük ki, həmin o ICE polis deyirlər də səhv eləmirəmsə. Gəldi, girdi, qəşəng oğlanı elə daladı, apardı. Daha bilmədik sonra nə oldu, nə gəldi başına. ICE polisin üstündə forma falan olur. Forma olur, biraz belə deyim də, nə polisə oxşamır, nə
belə deyim, mühafizə işçisinə oxşamır. Yəni baxanda bilirsən ki, kimsə rəsmi biridir. Bu heç. Amma yəni deyim ki, belə polis kimi belə görkəmli paltarı var, yox. Amma yəni bizdəki o mühafizə işçiləri olur. Yəni onlar kimi də belə sönük paltar verir. Amma yəni baxanda belə bilinir. Bir də çox adam məndən soruşur. Mən də indiyə kimi bu sualın cavabını bilmirdim deyə elə fırladırdım hamını. Amma indi sən buna aydınlıq gətirə bilərsən məncə. Əgər tələbəsənsə Amerikada işləməyə icazə varmı və bu necə tənzimlənir, necə yoxlanılır? Belə deyək də, mən indi birinci standart cavabları verim. Əgər F1 statusu ilə gəlirsənsə və ailə üzvlərin və yaxud da ailə üzvü deməyək, səndən asılı olan şəxslərin F2 vizasından bura gəlirlərsə, qanunən sizin işləmə icazəniz yoxdur. Bu birmənalıdır. Heç bir YouTube videosunda və yaxud da kiminsə podkastında siz işləyə bilərsiniz sözünü eşitməyəcəksiniz. Çünki heç kəs elə bir video paylaşıb özünü belə deyək də, belə təhlükəyə atmaz. Bəli. Amma hər şeyin bir qanuni yöntəmi var. Məsəl üçün məndə tam şəkildə hər şey qanunidir. Belə ki, bilirsiniz də universitetdə hər bir universitetə ərizə göndərəndə ki, mən bura qəbul olmaq istəyirəm, universitet özü deyir ki, əgər istəsən bizdə yarım gün deyir, part-time olaraq universitetin özündə işləyə bilərsən. Bunu yəni demək olar ki, bütün universitetlər eləyir. Bu qanuni tərəfidir. Lakin bəzi universitetlər var ki, onlar bir şeyə aydınlıq gətirim. Universitetdə işləyə bilərsən, yəni universitetin kafesindəmi, yoxsa kitabxana olur, receptionu olur, admission office olur. Research olmasa artıq o bir başqa məsələ, o tam şeydir. Mən hələ bu xırda tipli şeyləri deyirəm. Kitabxanası ola bilər, belə. Ki, ən çox da gəlib işləyənlər elə universitetin admission ofisində işləyirlər. Misal üçün, mən Azərbaycanlıyam, gəlmişəm admission ofisində işləyirəm və məndən gözləntiləri odur ki, mən elə Azərbaycandan tələbə gətirim də, belə deyək. Artıq onlar üçün bir müsbət bir haldır ki, kimsə Azərbaycandan application göndərəndə deyirlər ki, bizim də burada əlamnimiz var və yaxud da bizim də burada hal-hazırda təhsil alan tələbəmiz var Azərbaycanda. Belə. Amma qaldı ki, deməli, iş məsələsinə bəzi universitetlər var ki, məsəl üçün mənim oxuduğum yer, onlar gəlməmişdən əvvəl CPT deyilən bir anlayış var, yəni Curricular Practical Training. Yəni, universitet təhsilin müddətincə 2 dəfə, bu da universitetdən universitetə dəyişir, 2 dəfə 4 aylıq, yəni 1 semestri olmaqla sənə iş icazəsi verir və səndən tələb eləyir ki, sırf oxuduğun və yaxud da research apardığın sahə üzrə gedib çalışasan. Və bundan səndən tələb qoymurlar ki, sən gedib sırf universitetdə elə bunu və yaxud da 20 saat elə ondan artıq olmaz. Yəni, mən hal-hazırda full time olaraq, öz sahəmə uyğun olaraq bir şirkətdə çalışıram. Kimin də əsas adı estimator deyirlər də, belə deyək. Hər hansısa bir layihədir, kiçik, böyük fərqi yoxdur. Təmir sahəsində ola bilər, tikintidə. Belə. Onların belə deyək də qiymətləndirməsini aparıram. Yəni, belə. Növbəti istəyirəm, bura gələndə ilk təəssüratın barədə biraz danışasan. Nəyi gözləyirdin, gözlədiyin kimi oldu, yoxsa tamamilə başqa bir şey gözləyirdin, amma bu barədə biraz danış istəyərdim, maraqlı olardı izləyicilərə. Mənim ümumiyyətlə, xarici, belə deyim də, səfərlərim, xaricdə yaşamaq, belə deyim, təcrübəm olub əvvəllər. Amma yəni, hamısında demək olar ki, bir yerdə sıxılmışam, həmişə istəmişəm bura gəlim. Yəni, bura bir növ hazırlayırdım özümü. Ancaq yeganə bir şey var idi ki, onu bura gəlməmişdən 2 həftə falan əvvəl bilmişəm. Bu da sosiallaşmağın problem olmasıdır. Yəni, burada gözləməyin ki, mənim bir dostum var və o, xüsusən də indi biz Azərbaycanlılar, biz bir yerdəyik, söhbət yox. Amma xaricdə, məsələn, biri ilə aram yaxşıdır, bundan istədiyim vaxtı görüşə bilərəm, falan bir yerə gedirəm, gəzməyə gedirəm, gəl görüşək, bir kafedə oturaq, söhbət eləyək. Yəni, bu şeylər yoxdur. Yəni, burada əgər bir çox mən insanlar tanıyıram ki, hətta biri ilə dünən görüşmüşəm, deyir ki, mən artıq ölkəmə qayıtmaq istəyirəm, yəni Azərbaycanlı deyildi. Deyirəm, niyə? Deyir, mən axtardığım hüzuru burada tapa bilmirəm. Mənim üçün deyir, çevrə çox önəmlidir. Dostlarla bir yerdə olmaq, sosiallaşmaq, ailəmin içində, qohumlarımın əhatəsində olmaq çox önəmli bir şeydir. Yəni, burada həqiqətən o şey yoxdur. Və ikinci, ən çox belə də gözləmədiyim şeylərdən biri o idi ki, həmişə belə öyrəşmişik ki, Amerikanın şəhərləri belə işıqlıdır, kənardan baxanda belə insana belə ilham verir, amma bir o qədər də deyil. Yəni, tək tam mərkəzlərə çıxmaq şərti ilə kənarda yaşayanlar və yaxud da şəhərin biraz şeylə çox yəni eyni. Yəni, mən hələ burada 2 aydan biraz artıq müddətdir ki, buradayam.
hələ mən harasa getdiyim yolu, yəni daimi getdiyim yerlər var ki, onları çox çətinliklə tanıyıram. Çünki bütün yollar bir-birinə oxşuyur, bütün quruluş sistemi eynidir. Yəni o biraz çətinlik yaradır insana. Yəni ən çox fərqli Yemək olar. necə? Azərbaycan bilirəm, yemək bişirmək Hə, xobun yemək var. bişirməklə Özün aram çox bişirirsən? yaxşıdır. Bəs məhsulların dadı, tamı sənə Deməli, eyni gəlir? birinci növbədə duzu hələ də tutuzdura bilməmişəm. Burada bir rusların işlətdiyi mağaza var. Oradan gedib duzumuzu alırıq. Bakıdakı satılan duzlardan bir o üstünə rus dilində sol yazılan. Hə, onu rahat tutuzdura bilirəm. Yəni burada duzu tutuzdurmaq mümkün deyil. Sonra yaxşı ət tapmaq çətindir. Yəni ət alanda biraz belə deyim də sürprizdir. Hər an hər cürə dad çıxa bilər. Meyvələr artıq Bakıda da demək olar ki, təbii meyvə qalmayıb Azərbaycan. Hamısı import olduğuna görə və yaxud da bizimki eksport meyvəsi olduğuna görə həmin o dərmanlar, qoruyucu şeylər həmin meyvələrdə var. Deməzdim meyvələrdə bir o qədər, meyvə tərəvəzdə bir o qədər yəni fərq var. Amma yəni deyərdim ki, hətta elə şeylər var ki, Bakıdakından daha dadlıdır. Sitruslar ola bilər ki, burada daha yaxşı olsun. Məncə hə. Mən sitrusu bura gələndən dükandan almamışam. Elə küçədə də ağacdan qırıb yeyə bilirsən, ona baxmırlar. Çox da qəşəng olur. Bir də Azərbaycandan yeganə fərqi ən belə deyim də üstün cəhətlərindən biri nədir? Misal üçün deyək ki, mən gedirəm bir kofe alıb yanında bir şirniyyat kimi və yaxud da kökəbi qablaşdırılmış bir şey alıb yemək istəyirəm. Yəni burada qiymətə baxmaq yəni qiymət fərqinin heç bir önəmi yoxdur. 2 dollara da ola bilər, 10 dollara da ola bilər. Yəni siz heç vaxt fikirləşməyin ki, 2 dollara alacağım şeyin dadı pisdir və yaxud da keyfiyyətsizdir, mədəmi ağrıdar, nə bilim ağırlıq verər. Qətiyyən elə bir şey yoxdur. Hər şey standartlara tabedir deyə bütün istehsala filan. Yəni o qiymətin ucuz olmağı onun keyfiyyətinin göstəricisi bir o qədər də deyil. Sadəcə başqa adamlar üçün nəzərdə tutulur. Yəni hə biraz kasıb. Audience başqadır. Təbii başqadır. Yəni baxırsan ki, qablaşması filan biraz zəifdir. Amma yəni inanın ki, elə məsəl üçün çox ucuza bəzi şirniyyat şeylər var ki, alırsan, yeyirsən, çox da dadlıdır yəni. Və ümumiyyətlə razısanmı? Yəni hal-hazırda indiyə kimi olan, yəni 2 aydır, hələ bəlkə bir qərar vermək çətindir, amma indiyə kimi olan nə fikirləşirsən? İndiyə kimi olan şeylərdən mənə bu dəqiqə ən çətinlik yaradan o sosiallaşmaq məsələsidir. Həm vaxt qalmır tədrislə işi eyni yerdə aparmaq, çünki tədris olduqca çətindir. Yəni siz fikirləşməyin ki, Harvardda oxuyan bir tələbə ilə biraz daha aşağı səviyyəli və yaxud da yeni yaranmış bir universitetdə oxuyan bir tələbənin sərf elədiyi vaxtda bir böyük belə fərqlər var. Harvarddakılar daha çox oxuyur. Yox, elə bir şey yoxdur. Çünki burada təhsil də müəyyən bir standarta tabedir deyə. Demək olar ki, Amerikada təhsil edən bütün doktorantura dərəcəsi almaq istəyən tələbələr, onlar demək olar ki, hamısı eyni şeylərdən keçirlər. Eyni dərslər, eyni metod, eyni yol, yəni eyni əziyyəti çəkilsən. Yəni mən məsəl üçün semestrin ilk sessiyasına daha rahat idi. Bir dərsim var idi, daha doğrusu 2 dərsim var idi. İndi 3 dərsim var. Mən artıq həftəmin 4-5 gününü axşam 6-dan 7-dən sonra demək olar ki, mən heç nə eləyə bilməm. Sırf dərslərimi ayırmaq məcburiyyətindəyəm ki, həm təhsilim davam etsin, həm də statusumu qoruyum. Statusdan kənarlaşmayım, qeyri-legal yaşamaq istəmirəm belə. Ümumi olaraq amma razısan. Ümumi olaraq hə, hər şey yaxşıdır yəni. Bir də bayaqlar yemək barədə soruşsan, olsa mən özün görürsən də Azərbaycandakı ləzzətləri artıq Amerikaya gətirmişəm. O gün G-Sadüşdə xəncər eləmişik. Boş da eləyirik. Hamısı dadına bax. Hə, what happened? Come to me. Hə. Gəl qoşul bizə. What happened? What are you scared of? Mommy. No, don't be scared of mommy. Oh. Əsəbləşdirsən də mamini. Don't do that, my love. Okay? Oy. Sonra səndən şey soruşmaq istəyirdim. Deyirdin ki, yadıma düşür, deyirdin ki, sərhəddə nəsə sual cavab eləmişdilər. Baxın, hamıya deyirəm, necə gəlməyinizdən asılı olmayaq. İndi turistiki demirəm də, biraz turistik daha rahatdır vizanı alandan sonra gəlmək. Amma məsələn F1 aldın, gəldin. Yəni bu ümumiyyətlə dünya üzərində vizanı almaq o demək deyil ki, sən o ölkəyə giriş haqqını əldə edirsən. Hər bir viza səni sadəcə ölkədəki belə deyək də neytral zonaya giriş haqqını verir. Səni ölkəyə buraxan sərhədçinin özüdür. Mən bura gələndə sağ olsun xalam bir 3-4 dənə meyvə qoymuşdu. Ona görə 1 il içdim. Onu şeydə gətirə bilmirdim. Nədir? Çamadanda yer olmadı, ağır oldu da. 2 dənə 3 dənə heyva idi, nar idi. O gün 1-200 kiloya yaxın var idi. Qoymurlar elə. Yo, bizimkilər buraxdılar. Türkiyədə də buraxdı. Heç bir problem eləmədi. Bura gələndə saxladılar. Sən elə şey qoymurlar ki, sən tumunu burada əkib... Yox, ona görə yox. Prosta qida dedi ki, əlində yaş qida, yəni meyvə gətirə bilmərsən. Nə bilim, cips filan, belə şeylər ola bilər. Nəysə, gəldim sərhədə. Nə üçün gəlmişsiniz? F1 ilə bağlı gəlmişəm.
nədir, tələbəyəm. Ondan sonra hə, universitetin harda yerləşir, hansı şəhərdədir, harda qalacaqsan. Mən də viza application verəndə orada bir otelin adresini yazmışdım. Sonra hamı onu onsa cancel eləyir də. Mən onu cancel eləyib sonra başqa universitet isə başqa dəqiq qalacağım yeri yazmışdım. Onu da soruşdu ki, yəni bəs bu adres nədir? Sonra yadıma düşdü. Dedim bəs mən onu free götürmüşdüm. Hələ onda gələcəyim vaxtın dedim dekabrda idi. Ona görə mən onu ləğv elədim. Doğrudan elə demək olar ki, elə olmuşdu da. Onu ona görə ləğv elədim ki, yəni gəlim öz yerimdə qalım da. Sonradan fikrim dəyişdi. Ondan sonra dedi ki, bəs universitetin ödənişini eləmisənmi? Dedim, yox. Dedi, bəs nə vaxt ödəyəsən? Dedim, bax, mənə göndəriblər ki, yanvarın ayının 10-una qədər vaxtım var. Yəni, bunu ona görə bunları deyirəm ki, işinizi özünüz görsəniz, bütün kommunikasiyadan da sizin xəbəriniz olacaq. Biləsiniz ki, universitet sənə hansı e-mail yazıb, nə yazıb, nə edib. Sonra məndən soruşdu ki, yaxşı, bəs mən nə bilim ki, sən gedib indi pulu ödəyəsən, belə suallar. Mən də orada açdım, şeyi göstərdim, kurikulumumu göstərdim ki, bax, bu il üçün mən bu dərslərdən artıq qeydiyyatdan keçmişəm. Mənə artıq, belə deyək də, bir növ receipt çek gəlib ki, mən bunu ödəməliyəm. Ondan sonra mən onlara aramızda olan müqaviləni göstərdim ki, mən aylıq olaraq hissə ödəniş edirəm. Yəni, bunların hamısını səndən soruşur və baxırsan ki, yəni yaxşı da özüm görmüşəm. Çünki hər hansısa bir şirkət və yaxud da kimsə onu sənin üçün hazırlayır, sənin ondan xəbərin olmaz ki, filan e-maildə nə yazılıb. Hə, deyəsən ora olmalı idi mən. Mən burada bir dəfə dediyim kimi əvvəl olmuşdum. Hansısa bu ağacların dibində şəkil çəkdirmişdim. Çox böyük ağac idi. Ağaclar böyüyür səndən sonra. Deyəsən böyür də yəni ki, gündəlik böyürlərsə, yəni ki, böyürlər də bu olmalıdır. Ana boyda da. Özü yarısı yanıbdı, yoxsa yarılıb, nə olub buna? Hə. Bilmirəm, kamera nə dərəcədə ötürür bunların ölçüsünü, yəni belə. Ölçü üçün keçin bir dənə. Mənim boyum 1.80. 85 kilodur çəkir. Buna bax bir də. Çox balacasan, yəni. Təsəvvür edin, yəni bu ağaclar nə boydadır. Meşə gəzintimiz qurtardı. İndi maşına çatırıq və görək cərimə yazıblarmı? Yox. Yoxdur deyəsən cərimə. Bir yaxud bunu deyirdim ki, maşının yarısı. Bilmən görsənər yoxsa yox. Maşının yarısı buradadır, cərimədən bu tərəfə, yəni bu tərəfi isə. Belə, çatdıq, indi gedirik növbəti dayanacağa. Gəldik, çıxdıq Sausalitaya və indi sizə buradan bir mənzərə göstərəcəm. Bununla yaxşı görsənmirəm, bax. Necədir mən, bəyənirsən? Buradan baxanda San Francisco görsənirəm, bax. Bundan çox yaxşı olmur. Golden Gate bu tərəfdədir, sağdadır. O Bay Bridge-dir, solda olan. Golden Gate sağdadır, burada San Francisco'nun downtown-udur. Gəlin buradan bunu çəkim. Bunu da maksimum yaxınlaşdıraq görək. Telefondan bunun için çəkim. Nəysə, görsənmir yaxşı. O məşəllikdən sonra bu gün işığı yaxşı təsir eləyir. Hər şey danışdıq səndən. Nə məsləhətin var bura gəlmək istəyən cavanlara? Ümumiyyətlə, tək təhsil, həm təhsillə gələn, təhsilsiz gələn, ümumiyyətlə də yəni hər bir növlə bura gələn adamlar üçün nə məsləhət görə bilərsən? Mən birinci növbədə onu demək istəyərəm ki, mən də bura gəlməmişdən əvvəl çox araşdırırdım və bir nəfər var idi, onun videosuna baxanda bir söz işlətdi, hansı ki gördüm ki, həqiqətən də fikirlərimiz tam olaraq onun fikirlərinə üst-üstə düşür. O deyirdi ki, həmin şəxs, deyirdi ki, Amerikaya gəlməyin özü sizin məqsədiniz olmamalıdır. Sizin məqsəd olmalıdır, nə bilim, filan bir işi görmək istəyirəm və yaxud da təhsilimi artırıb, nə bilim, təhsilimi artırıb nəsə olmaq istəyirəm. Yəni, məqsəd əslində bu olmalıdır. Yəni, sizin qarşınızda o məqsəd varsa, onu Amerika olmasın, digər başqa bir ölkə, hətta öz ölkənizdə, öz evinizdə belə bunu reallaşdıra bilərsiniz. Yəni, əgər məqsəd, sırf qarşınıza məqsəd qoyun ki, mən Amerikaya gəlməliyəm kimi bir məqsəd qoysanız və gəlsəniz, o, hansı ki, mənim də gözləmədiyim şeylər görürəm, bugünkü gün məni hətta bəzən narahat belə eləyir. Yəni, onlar sizi çətinliyə
sala biləcək şeylərdir. Yəni birinci növbədə düzgün məqsəd qoymaq lazımdır. Və əgər məqsəd qoyursunuzsa və burada görürsünüzsə o gələcəyi, birinci növbədə ingilis dilini yaxşı bir səviyyədə öyrənmək lazımdır. Çünki ən azından mənim kimi təhsildən gələcək olsanız, o səfirlikdəki konsul birinci növbədə sizin dili necə bildiyinizə, dilə necə hakim olduğunuza baxacaq. Bu mütləqdir də, çünki siz gəlirsiniz, deyirsiniz ki, mən magistratura oxumağa gedirəm, amma 2 kəlməni danışa bilmirsinizsə, onu verməyəcək. Bundan yəni %100 əmin ola bilərsiniz. Hal-hazırda da bir çox şey o istiqamətdə çətinləşib. Ona görə də ikinci də dil məsələsini deyərdim. Qalan belə hər şey həll olan şeylərdir, yəni yavaş-yavaş hər şeyi burada da artırıb inkişaf elətdirə bilərsiniz və belə. Belə sənin kimi bu yolla gəlmək istəyənlər səndən nəsə soruşa bilərlərmi? Sənə yaza bilərlərmi? Nəsə köməklə eləyə bilərsən? Əlbəttə ki, bax e-mail qoyarıq burada aşağıda bir yerə. E-mail də aktivəm. İstənilən sualı yaza bilərsən. Ancaq bir dənə xahişim var ki, sual yazanda nəzərə alın, mənim hər bir kəsin belə deyək də vaxtı limitlidir. Yəni buna baxmayaraq mən cavab verəcəm, amma ikinci xahişim odur ki, sual verəndə çox çalışın ki, spesifik suallar verəsiniz. Mənə də yəni o nə bilim öz platformalarından falan yazırlar, deyirlər ki, bizə məsləhət ver. Yəni bu video harasa bir yarım saata yaxın bir şey olmalıdır da bir çox şeyləri siz buradan artıq götürə bilərsiniz. Amma çox ümumi, necə gəlim, nətər eləyim, hansı yollar var. Yəni bunu gündəlik, yəni yarım saata hər şeyi tapa bilərsiniz. Yəni adi TikTokda 5-6 ilə o tipli videoya baxandan sonra artıq o tipli videolara günüz məruz qalırsan. Axtaranda tapırsan da belə deyək. Çox basic suallar, yəni birincisi o deməkdir ki, adam heç bir marağı olmayıbdır, sadəcə elə belə soruşur ki, nətər gəlim. Yəni sən biraz bunu araşdır, elə bir nə isə dəqiqləşdirmək üçün soruş, nə isə daha dərin bir məsələni aydınlaşdırmaq üçün soruş. Yoxsa hər bir şeyi götürüb soruşmaq o düzgün alınmır. Məndən də çox soruşurlar. Mən də yəni həm də ki individuallıq məsələsi var da. Hər adamın vəziyyəti başqadır. Hər adam başqa bir vəziyyətdədir və eyni məsləhət verə bilmirsən Kamiyə ki, hə bunu elə, bunu elə. Yəni belə bir şey yoxdur. Yəni nəzərə alın ki, mən də cavab yazacaq olaramsa, onu da e-mail formasında sizə geri göndərəcəm. Nəzərə alın ki, mənim də cavabım heç olmasa bir 100-150 söz civarında sizə cavab yazacağam. Yəni nəzərə alın ki, orada mən hər şeyi əhatə eləyə bilmərəm. Amma sual varsa, yəni sağ ol, çox sağ ol bunun üçün. Siz də sağ olun. Belə dostlar, ümid edirəm videonu bəyəndiniz. Əgər nəsə yeni bir şey öyrəndinizsə, lap əla. Öyrənmədinizsə, kanalda olan digər videolara baxa bilərsiniz. Orada da çox məlumatlandırıcı videolar var. Yeni videolar gələcək. Odur ki, kanala abunə olun, videonu like edin və yeni videolarda görüşərik. Hələlik.